Son günlərdə Bakı şəhərində böyük tıxaclar və sıxlıq müşahidə olunur. Vətəndaşlar Bakı Nəqliyyat Agentliyinin fəaliyyətsizliyindən şikayət edirlər. Ötən gün Bakı şəhəri Nəsimi rayonu 111 saylı orta məktəb önündə məktəbə gələn valideyn tərəfindən kobud qayda pozuntusu olması ilə bağlı şikayət daxil olub. Şikayətçinin sözlərinə görə, Bakı Nəqliyyat Agentliyi əməkdaşları ara küçələrdə, gərəksiz yerlərdə vətəndaşları cərimələyir. Amma belə problemləri görməzdən gəlirlər. Dəfələrcə bəniyyət xidməti avtomobilləri oradan keçsə də, bu sürücü barədə tədbir görülmədiyini iddia edir. Biz də şikayətdə bəhs olunan məsələ ilə bağlı Kanal 13 çəkiliş qrupu olaraq qeyd olunan ünvana yollandı. Həqiqətən də 111 saylı məktəb önündə xoşa gəlməz mənzərə var idi. Piyada keçidi üzərində saxlanılan avtomobil məktəbin əsas giriş qapısında hərəkəti məhdudlaşdırmışdı. Öz övladlarının rahatlığını düşünən bu valideyn yüzlərcə şagirdi, müəllimə və valideynləri çətin vəziyyətdə qoyurdu. Yo, indi gəldi. Bu dəqiqə minir, uşaqları mindirir. Xanım sözlüdür. Yo, ucaq xan mindirir ucaq. Ucaq. Hə, çatmazsan, hə, heç. Yo, ucaq mindirir, ucaq mindirir. Hələki buradadır, hələki. Deyinlər, deyir ki, məktəbin girişində saxlayırsınız maşını. Piyada keçidinin üstündə saxlayırsınız, məktəbin girişində saxlayırsınız. Yəni, 2 ildir deyir, burada saxlayırsınız, deyir xanım. Yəni, sabahda yenə saxlayacaqsınız burada. Gəldim ki, yox. Bir müddət sonra ərazidən keçən yol patrul xidməti əməkdaşı inzibati məsuliyyətə cəlb elədi. Məsələ ilə bağlı danışan bölmə rəisi Vaqif Əsədov bir daha valideynlərə xəbərdarlıq edir. Bugün nəinki məktəblərin giriş-çıxış qapısının ağzında saxlayan, eləcə də avtobus duracaqlarında, yolların hərəkət hissəsində, ikinci zərgədə, yolların kəsişmə hissəsinə yaxın məsafələrdə, piyada səkiləri üzərində, piyadaların hərəkəti üçün nəzərdə tutulmuş zebra xətlərinin yanında və üzərində, eləcə də Bakı şəhərinin mərkəzində ümumi istifadədə olan küçə və prospektlərə daha yaxın məsafədə olan məktəblərin ətrafında belə faktlara rast gəlinir. Biz də elə bununla bağlı hər gün səhər saat 7-dən bütün şəxsi heyət səfərbər edilib, ərazi üzrə xidmət aparan yol polisi əməkdaşları ilə birgə nəzarəti gücləndirir və belə faktların qarşısının alınması üçün inzibati tənbih tədbirlərini də görürük və bununla əlaqədar mətbuatda məlumat veririk.